Bu şəhidlərimiz 50 milyon kvadrat torpaq alıb verib bizə. Burada amma 50 kvadratın söhbəti gedir. Beyləqanda bir qrup şəhid ailəsi, şəhid bulağının qarşısında yeni tikilən obyektdən narazıdırlar. Şəhid ailələri iddia edir ki, tikilməkdə olan obyekt bulağın ümumi görünüşünə xəlal gətirəcək və şəhidlərin adını daşıyan abidə kompleksi tikintinin arxasında qalacaq. Bizim bak bu şehitler bulağı ki deyilen yer var. Bura mani olur bu bina. Bu bina dikilmesin. Bu şehitlere bir hürmet koyulmuş. Bir kıymet verilmiş onun dikilmesiyle. O dikildi tamamlandı. Bağlanır temiz. Hiçbir yerden geliş giriş olan yollardan hiç görünmüyor bu. Dikilin bunu kabağını alalım sonra bunu ne görürsün? Buna şehit diyordu. Buna hakikaten oldu böyle. Bunu der kafe edelim diyor. Ne edelim diyor. Buna kafe yeriliyor. Ziyanı çoktu. 4 metre 40 santı kazandan sonra bizim Azerbaycan'ın haritası görünmeyecek. Bizim şehitler görünmeyecek. 28 tane şehit vermişiz. Ben ikisini vermişim. Görsem ben gene de. Ben hamıya diyorum. Hamısı benim balamdı oradakiler. Benim dediğim odayı benim cemaatim. Durun dalımda ben işimi görüm. Biz hakimiyetine gitmişiz. Mavinin yanına. Deyip tikinti olmayacak. Deputata demişiz. Mera demişiz. Hamısı deyip ki burada tikinti olamaz. Sakinlərin sözlərinə görə, vətən müharibəsindən sonra şəhidlərin xatirəsini əbədiləşdirmək üçün şəxsi vəsaitləri hesabına bulaq və abidə kompleksi tikiblər. Tikintidən bir neçə gün sonra isə bulağın bir neçə metrliyində başqa bir obyektin tikintisinə başlanılıb. Bu şəhid bulağın özləri tikiblər, camahat. Biri də mədənəsin yanındadır, rəqomun qabağında. Bu başçının bir dənə xəbəri yox ki, bura, heç bura bu şəhidlər... Bulağı var burada yoksa yok. Ben özüm nağdı 150 maaş pul vermişim. Dedim kardeş cemaat bulağı tiktir, əziyyət çəkir bu şehitlerden ötür. Dedim bunu tiktirir, gələcəyətini ötür. Həm də ki öz atasına, valideynə rəhmət oxudurur. Sən bunu tiktirib nə oxudurursan bilmirəm. Obyekt sizin deyil. Hə, bizim de kardeş. Nə tikirsiniz burada? Burada elə hazırlıq üçün 3 tane çıqılı-çıqılı otaq dikəcəyik. Mən buradan öz mülkümdən kəsib pay torpaq vermişim. 50 kvadrat yer vermişim, təmənnasız. Bütün valideynler buradadır. Biri bir kəlmə desin ki, Səxavət, bir manat pul vermişim. Bugün de mənim kardeşlerime dedim ki, mənə başqa yerden torpaq alıp verebilirsiniz, bunu veririm size. Bunlar da alıp verebilmedi. Mən sənətli torpağımı istəyirəm. Başqa yerden alıp verilirsə, yenə də tikmirəm. Rayon icra hakimiyyətindən isə bildirildi ki, həmin torpaq sahəsi sahibkara məxsusdur və tikinti işleri tam qanuni şəkildə, yəni lazımi dövlət qurumlarının icazəsi ilə aparılır.